Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan istifadə etməklə sutka ərzində atəşkəs rejimini 118 dəfə pozub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ermənistan Respublikası Noyanberyon rayonu ərazisindəki atsız yüksəkliklərdə İcevan rayonunun Paravakar kəndində və atsız yüksəkliklərdə yerləşən mövqələrdən Ağstafa rayonunun Köhnə Qışlaq, Qazax rayonunun Kəmərli, Qaymaqlı, Cəfərli, Bala Cəfərli kəndlərində və atsız yüksəkliklərdə Moseskex, Sinari və Aygedzor kəndlərində yerləşən mövqələrdən Tovuz rayonunun Əlibəyli, Koxanəbi, Muncuqlu kəndlərində Krasnoselks rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən Gədəbəy rayonunun Göyəli, Zamanlı kəndlərində və atsız yüksəkliklərdə yerləşən Azərbaycan ordusunun mövqələri atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt Ağdam rayonunun Tağıbəyli, Şıxlar, Başqərvənd, Cəvahirli, Abdinli, Qaraqaşlı, Sarıcalı, Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Kropatkino, Füzuli rayonunun Aşağı Veysəlli, Dilağarda, Qərvənd, Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qorqon, Kürdlər, Horadiz, Cəbrayıl rayonunun Nüzgar və Mehdili kəndləri yaxınlığında, həmçinin Coranbayır, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən də Azərbaycan Silahlı Qüvvələrinin mövqələri atəşə tutulub.